Şehitler Hiyabanı. Zirvede oluyan müstakillik çeşitleri. Azadlığımızın banileri. Mertlik ve cesurluk anlamını mənalandıranlar. Bir gecədə gözlərini azadlıq eşqinə yumanlar. Biz gecələri rahat yatar deyə siz əbədi yatdınız. Siz şəhid oldunuz. Şəhid oldunuz ki, Azərbaycan müstəqil olsun. Şəhid oldunuz ki, rəngli bayrağımız səmada dalğalansın. Şəhid oldunuz ki, mən bu gün azad olmuşam. Şəhid oldunuz ki, mənim arzularım yaşasın. Azərbaycan yaşasın. Millət yaşasın. Vətən yaşasın.